Ermənistan tərəfinin Mingəçevir su anbarını vuracaqları barədə iddialarına cavab olaraq Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi Polkovnik Vaqif Dərgahlı bildirib. Mingəçevir su anbarının yerləşdiyi ərazinin reliefi, bu tikilidə aparılmış möhkələndirilmə işləri, həmçinin hava hücumundan müdafiə qoşunlarımızın sərəncamında olan müasir hava hücumundan müdafiə vasitələri strateji obyektimizi vurmağa imkan vermir. Eyni zamanda Ermənistan tərəfi unutmamalıdır ki, ordumuzun silahlanmasında olan ən yeni raket sistemləri Metsamor Atom Elektrik Stansiyasını yüksək dəqiqliklə vurmağa imkan verir ki, bu da Ermənistan üçün böyük fəlakətə səbəb ola bilər.